cəmiyyət vətəndaşlarla bağlı ə, biz vətəndaşların tələbinə nəzər alaq bir mövzu qoymuşuq əhliyet müəllim mənə elə gəlir ki bununla bağlı da sizin mərkəzinizə yəqin ki ə şəh e, müraciətlər daxil olacaq. Dəyərlilər izləyicilər sizdən e, xahiş edirəm ki, bizim başlıqdan da yəqin ki, görmüsünüz özəlləşdirmə çəkləri ilə bağlı danışacağımızı və bu səbəbdən də bizim onlaynda gözləyən izləyicilərimiz var və yazırlar ki, ya da bir izləyicimiz yazıb ki, bizdə 6 dənə çək e, qalıb. Kimin əlində var o çəklərdən? Həqiqətənmi bu dərəcədə bu e, 25 ildən sonra e, təxminən 25 illik bir məsələ. Çünki mən öz uşaqlığımdan xatırlayiram o çəklər məsəsini. E, varmı həqiqətən? Əllərdə varmı bu çəklər? Yazın bizə kimin də qalıb yazsın. Bu ə, dillərsə yenidən gündəmə gələrsə məs həmin çəkdiləri və davamında yeni bir dəyərli kağızlar çap olunarsa, buraxılarsa tədavilə o zaman ə, nə dərəcədə bax bunlar vacib bir ə, məsələ olacaq. Nə dərəcədə aktivləşəcək bu mövzu Azərbaycan da qiymətli kağızlar bazarında necə etmək olar? Ə, tək reaksiya verməyəcək, onun üzərinə gedib onun həllinə nail olacağıq və Ə, təbii ki bax ə, ölkə prezidentinin də çağırışlarında ki kömək edin, ictimai nəsəti gücləndirin. Bize bəzən yanlış məlumatlar ə, verirlər ə, vəziyyətlə bağlı. Və bax biz də ə, meydanda bunun üçün varıq. Necə etmək olar? Diqqət məruf. Bax bu mexanizmin nədir aktivləşməsi. Birinci ki 10 bir bir il ə, keçməsinə baxmayaraq artıq hardasa 2-ci üç, 10 il keçməyə baxaraq bu bu mövzunun cəmiyyətdə aktivliyini, aktuallığını itirməyibdi. Niyə görə aktuallığını itirmir? Çünki insan bu çəkirləri alarkən Hansı bir ümidlə bu ə, əqdi yerinə yetiribdi. Yəni Doğru. o düşünüb ki, gələcəkdə nəyisə hansısa bir paya, hansısa bir məsələdə sahib olacaqdı və təbii ki, öz ailəsinin uşağının gələcəyini burada görübdi. Bax, ə, bu çəkilər təbii ki, çox adamlar məndə də çoxlu şəxslər bax ə, bu ictimai nəzarət mərkəzini yaratana qədər də ondan sonra da çoxlu müraciətlər olur. Hı -hı. Təbii ki, biz hətta deyim ki, biz bunu ictimai müdafiəsinə keçirməyə hazırlaşıırıq. Yəni bizim mövzulardan biri də məhz bax bu şirkətlərlə bağlı, özəlləşmə ilə bağlı bir ictimai müzakirənin keçirilməsidir. Hı -hı. Burada təbii ki, həm ne, demək olar ki, dövlət qurumları iştirak edəcəkdi. Biz dəvət edəcəyik və həm də aidiyyəti qurumlarla yanaşı, eyni zamanda ə, demək ki, qeyri-hökumət təşkilatı, vətəndaş cəmiyyəti, demək qurumlarda iştirak edəcəkdi və adi sıradan vətəndaşlar da iştirak edə bilərlər. Bax bizim məqsədimiz nədir? Məqsədimiz ondan ibarətdir ki, burda bir ədalət bərpa olunsun. Bə bu insanların günahı nədir ki, bu özəlləşmədə ə, demək ə, özəlləşmiş bəzi məsələləri hansı aliqarlar, hansısa məmurlar, oğru məmurlar alıb, ağzına kül vurublar. O məsələ işləmir və vətandaş öz çəkinən uyğun öz özəlləşmə payına uyğun olaraq heç nəyə sahib ola bilmir. Bu artıq bir başqa problemdir. Ona görə biz bunun üzərinə gedəcəyik ki, bu problem həll olunsun. Yəni onun həlli yollarını axtarıq. Bu gün özəlləşməsi gözlənən hansı qurumlar var? Məsələn ki, onlar artıq dövlət qurumu olaraq fayda vermir, dövlət qurumu olaraq gəlir gətirmir və fəaliyyəti effektsizdir, amma özəlləşsə, yəni müəyyən şərtlər altında özəlləşsə də təbii ki, əvvəlki yəni bağçaları özəlləşdirib çayxana edədlər, o formada yox. Ə, hansısa şərtlər altında özəlləşsə bundan daha çox ə, həm dövlət büdcəsi, həm vətəndaş gəlir götürə bilər. Nə işləyirəm? Baxın, mən bu dəfələrdə demişəm, siz də bir çox birinciliklə məsəhləndirmişəm bu fikirləri. Həl. Xidmət və məhsul təklif edən bazara. Azərenerji, Azərsu, Azərlik qaz. Ə, bax bu kimi təkliflər. Elə azalın özü. Azərstilik. Hə, Azərstilik. Yəni bu dövlət ə, dövlətdə payı Bəli. dövlətə məxsus olan bax bu qurumlardan söz gedir. Onlarda bu gün baş verən neqativ halların hamısının kökündə o dayanır ki, onlar onun o, o, o işlərin sahibi yoxdur. Bu işlərin sahibi dövlətdir və dövlətin adından orada çıxış edən adamlar Rəhbərlər sadəcə olaraq kafozmalı yalışması daha çox meyllidilər. Cimnazəriy yazır övladlarım yaxın vaxtlarda bərabər 32 ədədi çəkimiz əlimizdə qaldı. Övladlarım da yaxınlarım hamısının biri idi əlində 32 nəfər çəkərlərindən də qalıb hakimiyyətdəki quldurlar getməyincə ümid etmək ki, öz çəkilərindən istifadə edəcək. Məmurların nəzarət tutur izləyicimiz ki, onlar hərdan buraxacaqlar bu qurumları ki, ə, icazə verəcəklər, belə də razı olacaqlar, məni olmayacaqlarm özdələşmə proseslə. Bəzən məmurların bu idarəetmədə iştirak edən şəxslərin, yüksək rütbəli məmurların, məsəl o qaydaların qəbulu ilə bağlı təsirləri çox yüksək olur. Məsli Milli Məclisdə müəyyən departlara təsirləri bəl. yüksək olur. Bax bu təsir mexanizmi Hansı ki bir hakimiyyətin digərindən müstəqil olmaması, qanunverici hakimiyyətin müstəqil olmaması, məhkəmə hakimiyyətinin müstəqil olmaması və e, bu ikisinin icra hakimiyyətindən e, belə deyək asıllığı həqiqətən də izləyicimizin dediyi məqamlara gətirib çıxarır. Ona görə Bəl. bu məsələni biz qaldıracağıq, hörmətli tamaşaçımızın verdiyi suala cavab olaraq. Bu biabüçlükləri aradan qaldırmaq üçün bu Hı -hı. bazarı hərəkətə gətirmək lazımdır, Bəl. bu bazarı işlətmək lazımdır. Dünyanın e, indiki düzənində qiymətli kağızlar bazarı e, Elə belədi. Bizlə bir məkanda olan ölkələr Rusiyada gedin baxın görün hansı səviyyədə işləyir. Biz niyə təşkil edə bilmirik? Niyə bunu təşkil edə bilmirik? Bu mütləq olmalıdır. Bu bazar alətlərinin birindən, maliyyə alətlərinin birindən biri və aparıcısı aparıcısıdır. Bu bazar olmalıdır ki, sahibkar, iş adamı, investor o bazarın imkanlarından istifadə edib hərəkət edə bilsin, ölkə iqtisadiyatına müəyyən formada faydalar verə bilsin. Yoxdur bazar. Va salyu. Uğur Əskərov yazır ki, təbii ki, toy mərasimlərində şadlıq saraylandı veriləndə yeməklərin çeşidində tənzimləməsində geniş ehtiyac var, amma da belə də yox çay və şirniyyat nədir? Belə şeym onlar o ki, qaldı özəlləşdirmək çəklərinə, o çəklər çoxdan örülüb, basdırılıb, dəfn olunub. Basdırılmır, basdırılmır. Mən bastırılmayıb. deyirəm, basdırılmıbdı və onlar qayıdacaq gündəmə. Bəli. Hər, ə, xalq onlara nifrət edir. Necə bu nifrətdən rahat ıı, olmurlar həqiqətən maraqlıdır. Qəlbləri möhürlənib məmurlardan ıı, insanlar belə də şikayətlərini yazırlar bizə özəlləşdirmək çəkləri ilə bağlı kimlərin neçə dənə var insanlarımız yazılı. Həqiqətən var əllərdə. Yəni, mən burdakı çəklərə baxıram. Doğrudan da var ölkənin niyyəsi yoxdur. Ona görə məmurlar nə istəyir onda deyir. Niyyəsi yoxdur deməyək, dəyəcək. Yox, sadəcə də məhkəmə var. hüquq sistemində bir qədər niyyəsi var və o ölkənin niyyəsi o dəmir yumruğunu da endirdi ermənlərin başına. Bəli, başına bəli, o məmurların da başına o yumruq dəyəcək. Yani, elə, yəni elə dəyir də deyir ki, bəli, deyil, obyektiv olmaq lazımdır. Bəli. Hə, ə, ə, obyektiv olmaq lazımdır. Niyyəsi də var ölkənin. Şəhər idarə olunur və keçənlər sadəcə olaraq Bilmən məmur tayfası var. var. Əlbəttə ki. Bir iş istirəm. Oğurlar, quldur, məmur, məmur, məmur tayfası var. Bax, bəli. bizim də ictimai nəzarətə getmədə, ictimai nəzarətə imza atmaqda məqsədimiz prezidentin çağırışlarına. Bizsiz prezident bir adamdır. Bəzən bir insanın adi bir insanın biraz bir iş yükü artanda o ortada qalıb bilməli yəni. Prezident həm daxili siyasətlə, həm xarici siyasətlə, həm ölkənin problemlərlə, Qarabağ boyu da problemlə məşğuldur. Bəli. Onun ə, hər hə detallara baxması, onun yoxdur, yoxdur, fiziki imkanı bəli. yoxdur. Buna görə bir kürəmləyik. Vətəndaşlar da bir kürəmləyik. Qınaq olmalıdır, dəyərlilər, ictimai qınaq hərəniz. Buna görə qınağa çağırdı. Hərəniz bir hakimiyyətsiniz, bəli, hər vətəndaş aktivliyi ilə bilməsi. Buna görə vətəndaşları dəvət eləyir. Prezident ki, gəlin dövlətin idarə olunmasında mənə kömək edin. iştirak edin, bəli. Onu çağırır prezident. D